Nə zaman istəsəm, o zaman baxıram. İstəyinə görə göstərir. İstənilən provaydera qoşulur, istənilən cihazla göstərir, ödənişi olduqca rahatdır. NN TV. TV N qədər yox, NN qədər fərqli olar. Deyirsən. Mənim səviyyəm tamam başqa, səninki tamam başqa. Mən sənin səviyyəndə danışsaydım, bəlkə sən məni başa düşərdin. Onu düz deyirsən, canım. Sənin mənim səviyyəmə qalxmağı və hələ çox var. Bura bax. Sənə Nadirə görə dözürük, amma abırsızlığının da bir həddi olmalıdır. Bildin? Ofa. Mənə əsəbləşdirmə, ağzımın danışığını bil, yoxsa bilirsən, eyni. Yoxsa nə? Öldürəcəksən məni, hə? Nadir! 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 Nə olur? Nadir! Nadir, imkan verin. Sən gəldin, gəldin evimizə. Oğlum, gəlməliydim, nə olub ki? Biz elə bilirdik ki, sən ölmüsən. Nə var? Rəşid deyəsən, məni çağırır. Sənin qanlı köynəyini göndərmişdilər bizə. Ölməmiş. Ölümünü yaşatdılar bizə. Şükür sağ olsun. Şükür qayıtmısın. Şükür. Yalvarırdım ki, məni öldürsün, səni saxlasın Allah. Ana, yaxşı, sakitləş ana, sakit ol. Nə olub, belə danışmayın. Evdəyəm, sizin yanınızdayam. Düz deyir. Özünə ələ al. Bacarmıram, ay Nazim. Ana, sakit ol, ay Nazim. Ləman, sən də elə bilirdin, mən ölmüşəm, hə? Yox, mən bilirdim ki, inanırdım ki, sən sağsan. Axı, mən sənə yazmışdım. Necə yəni? Haa, xaricə gedəndə hamıya bir-bir xəbər eləməyə imkanım olmadı. Mənə tək Ləmana yazdım. Mənə heç nə gəlməyib. Necə ola bilər bu? Yazdığım mesaj çatmır. Evə qanlı köynə göndərirlər. Kim eləyər bunu? Bugün bütün günü axtarmışıq. Heç nə tapılmışıq. Bəlkə günah eləyib. Yaxşı, bu barədə sonra danışarsınız. İndi isə mən Nadirimi qucaqlayım, doyunca qucaqlayım balamı. Can, can, ay ana. Onsuz günlərimi əvəz eləyim. Can.
rəvan. Bu nə deməkdir? Şey, Nuray. Nuray xan, mən sizi başa salaram. Sən səsini kəs, payasız. Utanmırsan sən, bilirsən ki, o evlidir. Deyirsən, sən özünü çox yaxın hiss elədin, hə? Nuray, sakitləş. Nə sakitləşir? Mən bilirdim belə olacaq. Nuray, bildiyin kimi deyil. Qorxduğum şey başıma gəldi, Rəvan. Nuray. O sənə uşaq verəcəkdi ya, sən onu sevməyə başlamışsan. Nuray, hər şey sən bildiyin kimi deyil. Belədir, Rəvan. Nuray, qulaq as mənə. Humaya elçi düşən oğlan əl çəkmir. Bütün günü onu izləyir. Bizə məcbur olmuşuq oyun oynayaq da. Nuray xanım, həmin adam bugün iş yerimin qabağına gəlmişdi. Mən də Rəvan müəllimdən xahiş elədim ki... Nə xahiş elədin Rəvan müəllimdən? Xahiş elədim ki, sən arvadın yerinə qoysun, hə? Utanmırsan sən? Nuray... Sən bunu eləməzdin heç olmasa? Sənə görə mən insafsızım biri oldum. Sənə görə mən insanlığımı itirdim. Neynəmsən ki sən? Bir dənə qanlı köyünə göndərim səndə. Amma elədiklərimin nəticəsini görəndən sonra hər şeyi başa düşdüm. Sən bir görsəydin o ana oğlu üçün necə ağlayırdı? Bunlar indi gəlir ağlına. Yox. Onları ayıranda bunu başa düşmədim. Amma onları qovuşanda başa düşdüm. Mən elə gəlir ki, sən o ağlayan ata niyə görə pis olmamısan? Özünə görə pis olmamısan? Düzdür. Pisliyi eləmək istəyənə qarşı pisliyi elədi. Amma o pisliyi elədi deyə ona qarşı olan sevgindən də vaz keçmədi. Sən içinə ot salanın içinə ot salmaq istədi. Amma onu yandıranda əsl haqsızlığı özünə qarşı hiss elədi. Onun pis olmağını özünü saxlaya bilmədi. Mən ona görə pis olmuram. Özünə görə pis olursan. Mən utanıram. Bütün bunları ərinin qatili ilə evləndiyinə görə utanırsan. Mən imkan verməməliydim mənə bu vəziyyətə salsın. Bilirsən, Ləman, insanlar başlarına gələnlərə görə yox. Utandıqlarına görə pisliyə eləyirlər. İndi sən də qərar verməlisən. Ya bu utancla ömrünün sonuna qədər yaşayacaqsın, ya da pisliyə eləməyə öyrəşəcəksin. Bilmirəm. Mən heç nə bilmirəm. Əslində bilirsən. Amma etiraf eləməyə qorxursan. Etiraf elə də onu necə sevdiyini, onu sevdiyinə görə özünə nifrət elədiyini də etiraf elə. Səni bu vəziyyətə saldığına görə ondan intiqam almaq istədiyini də etiraf elə. Etiraf elə ki, mən də sənə kömək edeyim. İstəyirəm. Ondan intiqamımı almaq istəyirəm. Onda o ağlayan atananın gözyaşına dalır,
pisliklərə dalış. Ömrünün sonuna qədər vicdanını ləkə salacaq. Bu pisliyə dalış. Öyrəşəcəm. Bircə sən mənə yol göstər. Necə eləyim? İntiqamı onlardan necə alım? O sənin sevdiklərinə qarşı pisliyə elədi. Sən də onun sevdiklərinə qarşı pisliyə eləyəcəksin. Nadir elədiklərinə baxmayaraq, xoşbəxtliyi öz haqqı bilir. Anası, atası yanında olduğu müddətdə xoşbəxt olacağını bilir. Onlardan alacaqsan intiqamını. Nadir insaflı adamdır. Ərini öldürüb deyə əzab çəkir. Amma indi fikirləşir ki, çəkdiyi əzabların qarşılığını almalıdır. Fikirləşir ki, istədiyi hər şey onun olmalıdır. İmkan verməyəcəksən. Çünki Ləman, bu hekayədə axıra kimi hər şey qarşılığını almalıdır, bilirsən. Sən əri ölən, alçalan, arxasınca gülünən sənsən. Sən intiqamını almalısan. Sonra hamısına gülməlisən. Sən onlara hər pisliyi eləyib, sonra xoşbəxtliyini qazanmalısan. Sən onun xoşbəxtliyini sevdiklərin əlindən almalısan. Ayqız, Ayqız, burada niyə yatmışsan? Onu gedin xəyanətkar oğlumuzdan soruşun. Bilirdim, axırda belə olacaq. O qıza vurulacaq. Sən Rəvanı Humayla görmüşsən? Başa düşmədim. Siz də görmüşsünüz? Mən özüm demişdim ki, qol qola gedin. Qızın problemi var. Rəvan da onu kömək eləyib. Burada nə var ki? Başqa yolu yox idi bunun. Nuray, mən çox gözlədim, Nuray, ki sən sakitləşəsən. Amma görürəm ki, özüvə gəlmirsən, sakitləşmirsən. Mən bir dəfə o qələti elədim, o da ki, sənin istəyinlə. Hər şeyi tüpürüb çıxıb gedirdim də buradan səninlə. Sən belə şeylərdə fikirləşirsən? Niyə fikirləşməyim ki, ay mama? Mənim həyat yoldaşımdır da. Mən ona görə canımı da qurban verirəm. O ana olmaq istəyirdi deyə mən də ona görə bu hərəkət elədim. Rəvan, biz ikimiz də sənlə bilir... İkimiz də sözüm dilimə gətirirsənsə, deməli xəyanət eləmədiyimi qəbul edirsən. Barışdıq? Sən gəlin. Deyirəm, sən də qəribəsən, evdar qadın olmalı, bu saatda durub yeməyə hazırlayırsan. Təmbəl. Ləman, sözlərimə fikir ver. Yerivi bil. Gəl kömək elə. Sənin qarşında hambal deyil. Niyə? Mən qazanıram, sən yiyirsən də. Hazır. Mən ərimin çörəyini yiyirəm. Səndən fərqli olaraq da görə-görə gəlmişəm. Bir qarın xörəyə görə də mənliyimi satanlardan deyiləm. Başa düşmədim. Sən mənə söz atırsan,
Mənə mənliyini satan. Qızlar. Nə olub? Bu nə səs güydü belə? Şəfqə xala. Ofeliya evdə qalandan bu yana yaman dəyişib. Mən dəyişmişəm? Ofeliya çayı qoymağı yaddan çıxarmışdı, ona görə biraz gecikir. Yoxsa çoxdan hazır idi. Bir şey olmaz. Gecikir, gözləyərik. Şəfiqə xala, gəlir mənə sataşır. Heç bir iş görmür. Sonra da hələ bir günahlandırır. Sakitləş Ofeliya, sakitləş qızım. Şəfiqə xala, necə sakitləşin? Ona başa salın, gəlib mənə söz atmasın, buranda atır bilməsin. Başa düşdüm. Nadir təzə gəlib. Hələ yeri deyil, sonra danışarım. Yaxşı? Atamdan işə gecikirəm, işə getməliyəm. İşə gecikirəm nə də? O köynəyi gətirən tapılmincə sənə evdən çıxdı yoxdur. Atasam ciddi sən, hə? Mən istəyirdim dünənki söhbətə görə biraz zarafat eləyim. Zarafat eləyəcək vəziyyətdə, ey biz. Elə eləmə, qatım səni otağına, qapında daldan bağlayayım. Deyəsən, keçmişdə olanlar yadından çıxmayıb, hı? Qorxdun? Nə, nədən qorxacaqmış? Görsən də zarafatı belə eləmək lazım. Öyrən də öyrən. Çay qoymaq da yaddan çıxar, ay gəlin. Sabahınız xeyir. Sabah. Sabahın xeyir. Yenə gec yatmışsan, hə? Ata, nəyini yemək, yuxum gec gəlir. Bilirsiniz də, kimdə ki IQ yüksəkdə o insanlar gecə yata bilmirlər. Yuxuları gəlmiş. Eşdirsən də ata, oğlun zəkalıda mı sənə xəbərin yoxdur? Görürük, görürük. Zəkalıya bax ya. Gecə ilə bütün günü kinoya baxırsan internetdə, sonra deyirsən ki, yata bilmirəm. Zümrüd, nə olub sənə? Elə nə deyib gülürsən? Nəsə bir... bunun səbəbi var? Nadir gəlib də ona görə. Onun gəlməyə mənim keyfimi açdı. Dünən belə yaman qəribə cütlüyüsüz, sizdə. Biriniz yatırsınız, öbürünüz də elə dayanmadan yiyirsiniz. Nə olub? Ofeliya, Zümrüd düz deyir. Sən işdən çıxandan sonra heç yeməyə bir fikir vermirsən. İndi işiniz olmasın. Atalar deyir ki, səhər yeməyin özün ye. Günortanı dostundan bölüş. Axşam yeməyində düşməninə ver. Nazim Əmir Aslanovdan pəhriz dərsləri. Bəli, bəli. Sən bir yaman sevmirsən, ha. Yaxşı, yaxşı, belə baxmayın. Belə görəm ki, mənim sevinməyimi götürə bilmirsiniz. Mən gedim, işimlə məşğul olum. Nur, hələliyim. Rəşid, aramız necədir? Dünənki necəsən? Mən çoxdan yadımdan çıxartmışam. Onda məndə. Qulaz. Axşam təzə tamaşanın premyerasıdır. Deyirəm, bəlkə tamaşadan sonra harası gedək. Əyalı olar. Hə? Onda məşqdən sonra sənə danışa gələcəm. İşlərini düzgün ona uyğun qurarsan. Yaxşı.
Qulaq as. O, xoşuma gələn paltarım var ha. Onu geyinərsən, yaxşı? Yaxşı. Nuş olsun. Çox sağ ol, mən bana. Ana, nə olub sənə? Heç. Sən xəbərin gələndə yıxıldı, baş dəydi. Həkim deyib, travma aldı. Narahat olma, Nazim. Yaxşıyam. Yeməyimizi yiyək, gedək Bahara baş çəkək. Bahara, nə olub ki? Əməliyyat olub? Bu köynək məsələsi ortalığa düşdü, yadımdan çıxıb. Ona da eləmsən. Humay gəlib səndən pul istəyib, azılamsan onu. Hə? Deyirəm, narahat olma da. Rəvan bizə kömək edəcək. Çox sağ ol, Zümrə. Yaxşı ki, sən varsan. Sən olmasan, nə edəyəm? Belə demə. Amma bir fikrim var. Buradan çıxandan sonra bizə elçi gəlirsə. Doğrudan? Hə. Biz nəhayət ki, xoşbəxt olmalıyıq da. Nə qədər uzadacaq bu məsələni? Sən mən xoşbəxtliyimi rəngizəm də. Buradan çıxan kimi sizə elçi gəlləm, bir ayada toy eləyərik. İnşallah. Ağlayırsan sən? Ata. Niyə ağlayırsan axı? Cavab ver də. Bahara görə. Mən başa düşmürəm, sən nə istəyirsən? Bax, Bahar əməliyyat olundu. Yaxşı da keçdi. Həkimlər deyir, hər şey yaxşıdır. Sən yenə də ağlayırsan. Qız, bir sevin də. Sevinirəm. Belə sevinmək olar. Mən sənə başa düşmürəm. Sən indi qorxursan ki, Bahara nəsə olacaq? Belə qorxulu şeylər fikirləş. Və sən bilirsin ki, qorxan gözə çöp düşər. Yaxşı, ata. Dedəyivə əməl eləyəcəm, ağlamayacaq. Bax belə. Sevinməyə öyrən. Yaxşı şeylərə sevinə bil. Yaxşılıqdır. Daha pisliyə olmayacaq ki. Bir söz soruşmaq da olmur. Mən nə dedim axı? Bahar necədir? Bildiyin kimi eyni. Yaxşı olacaq, narahat olma. Düzələcək. Əmim gülü tez getdi. Şey, hə, telefonunu görməmsiniz.
Ne oldu, bitirmişsin ha? Bilmiyorum axı. Evde görmüştüm, yoksa haradadır? Deyəsən, mən evde görmüştüm onu. Evde de yoktu. Dedim, belki buradadır. Hoşum var ki, biləsən, harada itirmişsin ha? Deyə telefon itir, sonra da evin poluna tezə telefon al. Ne olacak, heç nə? Narahat olma, evə gedəndə mən daha yaxşı baxaram. Yəqin ki, evdə qalıb. Uşaq vaxtı da maşınlarımı itirəndə sən tapırdın, kravatın altından. Belə görürəm, heç bir şey dəyişməyib. Rəva müəllim, mən indi gedirəm vəkillə danışmağa. Əgər vaxtınız varsa, siz də gəlin də. Yox, mənim ailəvi problemlərim var, gələ bilməyəcəm. Amma narahat olmayın, məhkəməyə gəlib çatacağım. Aha, yəni sizə necə uyğundursa. Bir də ki, bayaq sizə çox sağ ol deyə bilmədim. Hər şeyə görə çox sağ olun. Oldu. Yaxşı. Hər şey sən deyən kim olur. Görürsən də. Görüşəndə də mənə dedikləri mən eynisini demişdi. İndi də. Mən bunları yaxşı tanıyıram. Amma mənə bir şey çox maraqlıdır. Bu qızın məsələn əvvəlində yox. Axırında təşəkkür eləyəcəyini hardan bilirdin? Rəva, bunlar oyunbazdılar. Bilirsən, onlar insanlarla, şirkətlərlə, hisslərlə oynayırlar. Bu qızın da axırda təşəkkür eləməsi budur ki, onun səsi sənin yadında qalsın. Yəqin ki, axırda da səsini yazıqlaşdırıb. Hə? Hə, o niyə? Bir də qərarsız olarsan, məhkəməyə getmək istəməzsən. Qızın səsi yadıma düşər. Vicdanıma təsir eləyər də ona görə. Bunlar hamısı hesablanmış işlərdir. Yaxşı ki, sən varsan. Yoxsa öz əlimdən düşmənlərimin cəza çəkməyinə mane olacaqdır. Dostlar, belə gün üçün lazımdır. Bu mövzulara girmək istəmirəm. Ofeliya ilə özün danış. Nə olub ki?
İş ne olacak? Bu evdar kadın olacağım diyen günden dayanmadan bu evde işleyir. Her şeyin bir haddi var axı. İşlediği vaxt bütün günü həsr eləyirdi işe, indi de bütün günü bu evde işleyir. Vasvası arvatlar kimi. Bir başa sal ki, hayatta başka şeyler de var da. Beynin ancak bir tarafına yönetmez. Ayıp olsun sana. Niye? Hele bir niye de deyirsən? Evli kişiyle gezdiğin bəs deyil. Üstelik məni de aldadırsan. Hı? Mən sənə sevirəm demişəm. Elçilərə ki hə demisiniz? Elçilərə həni atam deyib. Mən səni sevmirəm, sevmeyeceğim de işittin. Özün de çıx get buradan. Çıx git, gözüm seni görmesin. Ben çay girende niye çıktın? Heyecandan özümde değildim. Elim ayağım birbirine dolaştı. Gör bana göre neler çekmişsiz. O köyneyi göndereni tapsam pis güne koyacağım. Yok. Nene sana kurban. Yine kurban. Dede. Can. Bebeğe. Bebeğe can. Can benim şey. Benim hayatım. Diyan diyan diyan. Diyan diyan. Leman. Benim şeyin çimdirmeye vaxtıdır. Onlar kömeğiyle de. Bebeğe. Ben çimdirerim. Narahat olmayın. Yok yok yok. Can can. Benim şey. Niye özünü bu kadar strese salmışsın? Oğlum neyim? Senin kanlı köyneğini görende az kala deli olmuştum. Ana, bak ben doğrudan da ölebilirdim. Sen özünü toplamalıydın. Demeyi asandı. Ana, bak eğer sana bir şey olsaydı, o bir uşakların, nebelerin nece olacaktı? Ortalıkta kalacaktılar. Onda yaxşı olardı. Ne yaxşı ki sen varsan. Ay, nadirim, nadirim, nadirim. Çingiz, sen narahat olma, her şey qaydasında olacak. Revan'a da danışmışam, geleceğim mütləq geləcək. İndi yəqin tıxacdadır. Bilirəm Zümrüt, inanıram sənə. Biz ala getməliyik. Mən indi gəlirəm. Revan gəlsin, gəlirəm. Zəng etdiyiniz abunəçiyə müvəqqəti olaraq zəng çatmır. Biraz sonra zəng etməyinizi xahiş edin. Thank you.
kaldın Aylkin. İlkin'i gözlersiz. Kökenmişim ben. Bu niye olmadı axı mənə? Nənə deyilərinin indi də cavabını sən biləcəksən. Don soyuqdan. Salam. Salam. Necəsən? Əsəbi. Niyə? Hələ bir niyə də deyirsən? Çox səbəb var. Hansını deyim? Sizə inanan insanları, inandığım aləmi, yoxsa o namusdan danışan atavı? Hə? Ay, nə deyirsən sən? Əldə olunan dəlillərə əsasən Çingiz Qarabəyliyə 5 il müddətinə həbs qəti imkan tədbiri görülməyinə qərar verilmişdir. Gəmilər aparır bizi